Elhamdülillah ve salatu ve selamu ala Resulullah sallallahu aleyhi ve sellem. Rabbi şirah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Diyor ki müttegilerin haşri nice olacak? Müttegilerin haşri, müttegiler yani Allah'tan korkanlar. Allah-u Teala Meryem suresinin 85. ayasında buyurur ki يَوْمَ نَحْشُرُ الْمُتَّقِينَ اِلَى الرَّحْمَنُ وَفْدَ. Biz müttegileri Rahman'a numayende olarak dirilecek. Sanki Allah-u Teala'nın konakları olacak olar. Allah-u Teala onları dirilden de hürmet edecek. Sanki onlar Rahman'ın neleridir? Konakları. Lakin hunâke men hum fî zil. Ama öyle insanlar olacak ki müttegilerden kölgede olacaklar, kölgede. Nece ki Ebu Hüreyre'den gelen hadise Peygamber sallallahu aleyhi ve sellem buyurur ki salavat getirende Peygamber sallallahu aleyhi ve sellem diyor ki salavat getirin. Çünkü salavatı Peygamber sallallahu aleyhi ve sellem adı eşidilende salavat getirmemek büyük günahlardan. Harda olursan ol, eğer Muhammed adı eşidildiyse, Peygamber adı eşidildiyse mütlak sallallahu aleyhi ve sellem çetin bir şey diyor. İki tane alt ve üst dudağını terpetmekle bu günahı yani bu günahtan azat olur. Sonra diyor ki seb'atun yudulluhumullah fi zillihi yevme la zille illa zilluhu. Yedi insan var ki Allah-u Teala onları kölgelendirecek. Yani arşın kölgesinde başka rivayetlerde gelip. Birincisi adil imam. Ve şabbun neşe'e fi ibadeti rabbihi. İkincisi şab yani cavan oğlandı. Rabbinin ibadetinde büyüyen. Yani bu uşak vaktinden İslam'a gelip o şekilde büyür. Bu da onun faziletidir. Uşakların, bizim uşaklarımızın yani İslam üzerinde büyümesinin fazileti. Ve raculun kalbuhu muallakun fil mesacid. Üçüncü insan odur ki mescidlere kalbi bağlanan. Yani esiri kılır, mağribi gözleyir. Yani çöle çıksa da yani kalbi mescidlendir. Süpü kılır, gün ortağını gözleyir. Dedi ki gün orta kaydacağım. Esiri kılır, mağribi, mağribi kılır. İşe bu şekilde mi? Yani kalbi mescid. Harada geçse kalbi mescidlendir. Ki ben gün ortaya gideceğim, esire gideceğim. Bu şekilde. Ve raculani tehabbe fillahi iştema'a aleyhi ve teferrak aleyhi. İki kişi Allah için birbirlerini sevir. Ve onun üzerinde toplanırlar. Allah için toplanırlar ve Allah için de ayrılırlar. Bu da elhamdülillah İslam'da var. Yani biz Allah için buraya geliriz, toplanırız. Ve Allah için de ayrılırız. Allah için de birbirimizi seviriz. Yani dünyaya göre yok. Yani birbirimizi dünyaya göre sevsek bu hadise dahil olmuyor. Ben filan kesi sevirem yani Allah için. Ve Allah için onunla otururam. Allah için de onunla ayrılırım. Demeli sonra gelir ki varaculun talabethu imraatun zatu mansabin ve cemal. Bu da neçinci oldu? Beş. Kadındı. Hem güzeldi. Hem de nesep sahibi. Yani bu adam yani hem güzeldi. Hem de ki hürmetli. Büyük adamdı. Çünkü hiç nesiz olan bir kadın seni çağırsa elbette ki yani sen korkarsan ki bu kadının hiç kimi yoktur. Tehlike olabilir. Tutulabilirsin. Ama o adam kadın hürmetli kadındı. Yüksek kadındı. O adamı zineye çağırır hem de güzeldi. Arkayın olur insan ki eğer o adam onunla zina eylese hiçbir tehlike olmayacak. Ona göre Peygamber sen vurguluyor ki güzel ve mansap sahibi olan bir kadın. Nice ki bu şeyler hamısı Yusuf Aleyhisselam'da toplanmış. Yusuf Aleyhisselam'ı çağıran kadın, hürmetli, bütün Misir'in ülkesinin başçısının yoldaşı ve güzel, bütün şeyler onda toplanmıştı. Ama Yusuf Aleyhisselam, yani Allah-u Teala onu korudu, ihlaslı olduğuna göre, Allah'tan korktuğuna göre o yani Allah korudu onu, o da o günahtan yani o günaha düşmedi. Ve diyor ki inni ahafullah, onu çağırır, o diyor ki ben Allah'tan korkuyorum.
Həqiqətən bu əməllər çox çətin əməllərdir, əslən. Amma Allah-u Teala kimi asanlaşdırıbsa ona rahat. Yoxsa insanlar miçdə gələ bilmir. Qəlbi məscidlə deyil. Amma elə adamlar var, məscidə bağlıdır, Allah-u Teala onu asanlaşdırıb. وَرَجُلٌ تَسَدَّقَ أَخْفَى حَتَّى لَا تَعْلَمَ شِمَالُهُ مَا تُنْفِقُ يَمِينُهُ Bir kişi sədəqə verir, hətta deyir, sağ əli ilə xaçladığı sol əli bilmir. Bu, onu deməkdir ki, yəni heç kim bilmir. Çalışır, o sədəqələri gizlincə versin. Həqiqətən də bu çətin bir məsələdir. Çünki insan, hələ bəzi insanlar var ki, verir və qəlbində keçirir ki, onu bilsinlər. Gizlində verir. Amma qəlbində keçirir ki, onu bilsinlər. Bu da problemdir, bu da ixlasa ziddir. Hələ deməsə belə. Bəzi insanlar da var, deyir, mən filan şey elədim. Ondan soruşan olmadı ayın neçəsidir, amma o dedi. Yəni, hətta sələflər ondan soruşanda deməz idilər, gizlədərdilər. Hətta gəlir ki, sələflərdən Quran oxuyanda kimsə girəndə gizlədərdilər. Ki o, onun zahidliyi üzə çıxmaz. Amma bizdə hələ ortada işlə yoxdur. Sonra gəl, varacülün zəkarallaha xaliyən fəfadat aynahu. Yedincisi odur ki, Allah Teala'nı xatırlayır, təklikdə gözləri yaşarır. Hədisdə var ki, iki gözə od toxunmaz. Birinci göz odur ki, Allah üçün ağlayan göz. İkinci göz odur ki, Allah üçün düşmənin sərhədlərində müsəlmanları qoruyan. Səhərə kimi durur və yatmır o gözə, od toxunmur və həmçinin də Allah üçün ağlayan gözə od toxunmur. Sonra əvvəlü mə yudua yevməl qiyamə. Qiyamət günü ən birinci kimlər çağırılacaq? Əvvəlü mə yudua yevməl qiyamə Ədəm. Ən birinci çağırılan adam Adəm aleyhissalam olacaq. Necə ki, hədis gəlmişdi, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, ən birinci çağırılan şəxs qiyamət günü Adəm aleyhissalam. Fətətərahə zürriyyətuhu. Yəni, zürriyyəti onu görəcək. Fəyüqalə hədə əbukum. Onlara deyiləcək ki, bu sizin atanızdır. Yəni, zürriyyət biz. Hədə əbukum Ədəm. Fəyəqulü ləbbeykə və səadəykə. O deyəcək ki, ləbbeykə və səadəykə. Ləbbeykə, yəni eşidirəm. Allah-u Teala'nın buyurduğu şeylərə cavab verməyə hazıram. Yəni, mən tam şəkildə bu məsələyə hazıram. Subhanallah, bihamdik. Subhanakallah, bihamdik. Şədən ləhələn, əstəxfirəkə və əstəxfirəkə.